Heydər Əliyev prospektinin metronun Koroğlu stansiyası qarşısındakı hissəsindən Sabunçu körpüsü istiqamətinə gedən yolda hərəkət məhdudlaşdırılıb. Məhdudiyyət aparılan təmir işləri ilə əlaqədardır. Məhdudiyyət Heydər Əliyev prospektinin Sabunçu və Böyük Şor yol qoşağı arasında yerləşən hissəsində Olimpiya stadionu, Olimpiya şəhərciyi, Ziya Bünyadov və Qaraqarayev prospektinə doğru gedən yolların giriş hissələrində tətbiq edilib. Bugün səhər saatlarından yolun bağlanan hissəsində asfaltlanma işlərinə başlanılıb. Bundan sonra yol dizgi xətlərinin çəkilməsinə başlanılacaq. Təmirlə bağlı Heydər Əliyev prospektinin hərəkət hissəsi daraldığından yolda sıxlıq yaranıb. Sıxlıq həmçinin ərazidəki digər yollarda və körpülərdə də müşahidə edilir. Hərəkəti tənzimləmək üçün əraziyə yol patrul xidmətinin bir neçə briqadası cəlb olunub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumata görə yolda aparılan təmir işləri gecə saatlarında yekunlaşdırılacaq və yol səhər tam istifadəyə veriləcək.